Qarnoya bu üçtərəfli bəyanatı artıq Ermənistan üçün mövcud deyil. Buna görə də o sənədin hansısa bəndinin icrası da müzakirə mövzusu ola bilməz. Telegraf.com məlumat verir ki, bunu Ermənistanın Hakim Vətəndaş Müqaviləsi Partiyasının parlament fraksiyasının rəhbəri Artur Ovanisyan bildirib. Deputat Ermənistanın Rusiyanın Zəngəzur dəhlizinə nəzarətinə qarşı olduğunu bildirib. Öncədən bəyan etmişik ki, Ermənistan ərazisindən heç bir kənar yol keçməyəcək. Ermənistanda yola kimi nəzarət edəcəyinə Ermənistan hökuməti qərar verəcək. Burada başqa heç bir ölkə o yola nəzarət edə bilməz. Nikol Paşinyan Rusiyanın gəlib nəzarət etməli olduğu sənədi imzalamayıb. Rusiya tərəfi bunu belə şərh edir. Biz dəfələrlə cavab vermişik ki, bu şərh yersizdir. Ovanisyan iddia edir ki, 10 noyabr bəyanatı atəşkəslə bağlı sənəddir. Bəli, o zaman yola nəzarəti mexanizmləri söhbəti vardı. Amma vəziyyət göstərdi ki, 10 noyabr bəyanatı artıq mahiyyətcə yoxdur. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov bundan öncə Ermənistandan Zəngəzur dəhlizinin açılması ilə bağlı üzərinə götürdüyü öhdəliyi yerinə yetirməyi tələb edib. Söhbət Azərbaycan, Ermənistan və Rusiya arasında imzalanmış 10 noyabr bəyanatının 9-cu bəndindən gedir.